Rusiya Xaricişlər Naziri Sergey Lavrov Ukrayna Prezidenti Vladimir Zelenskini millətlərarası nifrət yaratmaqda günahlandırıb. Mətbuat az xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Lavrov deyib ki, Prezident Vladimir Zelenski də daxil olmaqla Ukrayna siyasətçiləri millətlərarası nifrət yayaraq aranı qızışdırırlar. Nazir qeyd edib ki, yeri gəlmişkən Avropa Birliyi ölkələrində bunun üçün cinayət məsuliyyəti nəzərdə tutulur. Daha əvvəl Zelenski Donbasın heç vaxt Rusiya ərazisi olmayacağını söyləmiş və Rusiya Federasiyasını sevənlərə və bölgənin ona qoşulmasını istəyənlərə Rusiyada bir yer axtarmağı təklif etmişdi. O, Ukrayna olmadan bu ərazidə sivilizasiya olmayacaq fikrini də ifadə edib. Lavrovun qeyd etdiyi kimi, avqustun əvvəllərində dövlət dilinin müdafiəsi üzrə müvəkkil Taras Kreminin Ukrayna dilində danışmayan bütün Ukrayna sakinlərini ölkəni tərk etməyə dəvət edib. Qeyd edək ki, bundan əvvəl Rusiya Xaricişlər Nazirliyi Rusiya Federasiyasının Ukraynalı siyasətçilərinin millətçi bəyanatlarının Avropa rəsmilərindən və beynəlxalq təşkilatların nümayəndələrindən qiymətləndirilməsini gözləyəcəyini bildirmişdi.